93-94 ildə könüllü olaraq vətən müdafiəsi uğrunda gedən döyüşlərdə iştirak etmişəm. Mən onun önlərə səs verib Rusiya vətəndaşlığından imtina edib gəldim vətənimə. Kanalımıza müraciət edən Qazi Ehsan Salihov bildirir ki, o 1-ci Qarabağ müharibəsi zamanı döyüşüb və ağır hərbi travma alıb. O deyir ki, buna görə də 2-ci qrup 50-lik təyin edilib və o təqaüd alıb. İndi isə onun təqaüdü haqsız yerə kəsilib. Vətəndaş qeyd edir ki, onun iş qüvvəsi olmadığı üçün ailəsinin dolanışığını təmin edə bilmir. Qazimiz Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayeva müraciət edərək kömək istəyir. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Mən 1982-ci ildə Keçmiş Sovet Ordusu varında həqiqi hərbi xidmətdə olmuşam. 93-94-cü ildə könüllü olaraq vətən müdafiəsi uğrunda gedən döyüşlərdə iştirak etmişəm. Mən onun önlərinə səs verib Rusiya vətəndaşlığından imtina edib gəldim vətənimə. 1994-cü ildə Ağdara rayonu uğrunda gedən döyüşlərdə ağır hərbi travma. Özüm isə Muralda yüksəkliyi, Ağdara rayonunun demək olar bütün kəndlər uğruna gedən döyüşlərdə, Ağdara rayonunun bəzi kəndlər uğruna gedən döyüşlərdə iştirak etmişəm. 1994-cü ildə ağır hərbi travma almışam. Hətta bir kərə ayaqlarım da donvurub. Ayaqlarım donvuran əsgərlərdən biri də mənəm. Donvurmağına baxmayaraq xidmətimi davam etdirmişəm. 2006-cı ildən mənə Tibbi Sosial Ekspedisiya Mərkəz tərəfindən 2-ci qrup Qarabağ əlliyi verilir. Özüm isə hərbi qulluqçuyam, 61 yaşım var. Demək, mən Nazirlər Kabinetinin qərarı ilə 10 il bir qrupa ilə həmşərə keçməli idim, ömürlük olmalıyım. 2016-cı ildə mənim sənədlərim getdi Tibbi Sosial Ekspedisiya Mərkəzə, mənə 5 illik ilə gəldi. 80% iş qabiliyyətsiz. 2021-ci ildə həmin xəstəlik, hətta sol tərəfində işləmir, bir gün infarkt keçmişəm, 6 ay yataq vəziyyətindəyəm, 5-5 ailə üzvünə kənd cəmaatı baxır. Hətta kənd cəmaatımız cənab nazirimizə, Milli Məclisin sədrinə xahiş ərizəsi ünvanlayır ki, buna dair bütün sənədlər yoxlanılsın. Mən bilmirəm, mənim günahım nədir? 61 yaşım var, yataq xəstəsiyəm. 5-5 ailə üzvünə nə cür baxmaq? 61 yaşında bitkə çörəyə nə üçün kiməsə mesaj qalmalıyam? Nazirimizdə, Sahil Babayevdə mənə bir salamı kağız versin. Mənə bu yataq vəziyyətində bir işlə versin. Mən ailəmə baxım. Bitkə çörəyə üçün dilənməyim. Məsələ ilə bağlı Kanal 13 olaraq Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi ilə əlaqə saxladıq. Qurumun İctimaiyyətlə Əlaqələr Şöbəsindən bildirildi ki, Ağsu rayon sakini Salihov Ehsan Əzməmmədoğlu 17 sentyabr 2021-ci il tarixində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyində əyani müayinə edilib. Vətəndaşa Mərkəzi Hərbi Həkim Komissiyası tərəfindən təqdim edilən şəhadətnamə və elektron sistemə daxil edilən son göndərişdə qeyd edilən diaqnozların fərqli olduğu müəyyən edilmişdir. Beləliklə, şəxsin hazırki vəziyyətinin müayinəsi zamanı göndərişdə əsas diaqnoz və ağırlaşma kimi Parkinson xəstəliyi əsmə rigidlik forması qeyd edilmişdir ki, bu diaqnoz şəxsin əyani müayinəsi zamanı aşkarlanmamış, obyektiv müayinələrdə öz təsdiqini tapmamışdır. 50-lik təyinatının əsas verən funksional dəyişikliklər müəyyən edilməmiş, yeni göndəriş əsassız rəsmiləşdirilmişdir. Nəticədə mövcud qanunvericiliyə əsasən diaqnozun 50-lik təyinatına əsas verməməsi barədə qərar verilmişdir, deyə mətbuat xidmətindən bildirilib.